Fevralın 27-sində İsrailin Hadera şəhərində terror aktı törədənlərin şəxsiyyətləri müəyyənləşdirilib. Bu barədə İsrail mətbuatında məlumat yayılıb. Qeyd edilir ki, hadisəni törətməkdə şübhəli bilinən 5 nəfər artıq saxlanılıb. Onlar Əl-Fahma, İbrahim və Ayman Aqbariya adlı əmoğlulardır. Məlumata görə cinayətkarlardan biri 2016-cı ildə IŞİD-lə əlaqədə ittiham olunaraq həbs edilib. Onların terror aktını əvvəldən planlaşdırdıqları məlum olub. Qeyd edək ki, terror aktı zamanı 2 nəfər həlak olub, 6 nəfər isə yaralanıb. Məlumata görə yaralananlardan 3-ü orta ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Onların hamısı hadisə zamanı ətrafda gəzən insanlardır. Cinayətkarlar polisin açdığı atəşlə zərərsizləşdiriliblər. Belə ki, terrorçular təhlükəsizlik xidmətinin yaxınlığında olan mülki geyimli komandalar tərəfindən güllələnib. Hadisə səbəbindən şəhərə bütün girişlər bağlanıb.